Bu görüntülər düz bir il əvvəl, məhz bugün Hadrutda çəkilib. Kapitan Arzu İskəndərov doğulduğu rayonun adını divara yazmaqla bir növ özünə ad günü hədiyəsi edir. Ətrafdakı güllə buran səslərinə rəğmən heç əhvalını da pozmur. Qardaş daha qədər eşidirsən. Elə bu ruh yüksəkliyi ilə də 44 günlük müharibəni qələbə ilə başa vurur kapitan. Zəfər sevincini ailəsi ilə bölüşən Arzu İskəndərov baba nənəsinin qəbrini ziyarət etmək əhdini də yerinə yetirir. Lakin vaxt itirmədən də xidmətə qayıdır. Şuşa azad olunandan sonra Arzu zəng elədi ki, mama gəlirəm yemək hazırla. Dedim, yaxşı Arzu, yemək hazırladım. Gəldi, yedi, sonra dedim, Arzu, nə yaxşı gəlibsən? Dedim, ay mama, əmimin arzusu idi, mənim öz arzum idi ki, Şuşa alınsın. Piyada bayraq əlimizdə nənəmin, babamın ziyarətinə gedək. Heç vaxt arxasında baxmırdım maşının. Qəribə his gəldi, içimdə sanki elə bil təlatüm qovdu. Ki, görürsən bunu sonuncu dəfəmi görürəm. Sanki Mətanət ananın ürəyinə damır ki, bu onun oğlu ilə axırıncı görüşüdür. Noyabrın 13-də ailə oğlunun şəhidlik xəbərini alır. Kapitan 44 günlük vətən müharibəsində gedən qızğın döyüşlərdə o dalavun içindən sağ çıxmağı bacarsa da düşmənin tələsindən qurtula bilmir. Xocavənd rayonu istiqamətində miniyə düşərək əbədiyyətə qovuşur. Ondan geriyə qalan isə ən yaxın döyüş yoldaşları ilə olan bu fotoları və səs yazısıdır. Ola bilsin, bəlkə də elə səhərsi məndə paylaşırsan, məndə şəhid olan. Vətən sağ olsun, hər şey yaxşı olacaqdır. O 17-18 ilin hamısını döyüş bölgələrində olubdur. Düzdür, valideyn üçün çox çətindir. Mənə arma olur, 30 il idi biz qınaq altındaydıq. Nə eləmək olar? O 3000 içində də biri də bizimkidir. Mən onunla özüm-özümə təsəll alırım. Təkcə Arzu yox, kiçik qardaşı Amin də vətən müharibəsi iştirakçısı olub. 3000 şəhiddir də həqiqətən qanlarınla adlarını yazdılar və bu himnimizin sözlərini bir-bir ifadə edirlər. Hərəsi bir qəhrəman oldu. İndi Arzu İskəndərov təkcə iki qız övladının yox, bütün Azərbaycanın qəhrəmanıdır. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, İTV Xəbər, Şəmkir.